Akşamınız hayır dostlar. Bugün net planlaştırmamıştım efire çıkmalı. Sosyal şebekeni izleyerken birdenbire karar verdim ki çıkım ve öz fikirlerimi size ifade edeyim. Mövzumuz Mübariz Mensimov mövzusudur. Hakikaten Mübariz Mensimov'un həbs olunması bizim hamımızı sarsıdıb. Baxmayaraq ki, bizim bir çoxlarımız Mübariz Mensimov'u, şəxsən mən özüm, həyatımda heç vaxt üzünü görməmişəm, heç vaxt görüşməmişəm. Amma uzaqdan uzağa da olsa, bu soydaşımızın çox dəyərli bir şəxsiyyət olduğunu, çox imanlı bir şəxsiyyət olduğunu, çox vətənini sevən bir şəxsiyyət olduğunu biz hamımız bilirik. Və yanıldığımıza da heç inanmıram. Amma nədənsə mən Mübariz Mensimov'un həbsi məsələsini haqqında düşünərkən uzaq, çox da uzaq olmayan 1949-cu ildə Türkiyədə baş vermiş böyük bir qardaş xəyanəti mənim yadıma düşdü. Və bu xəyanəti nədənsə də Mübariz Mensimov'un həbsi ilə rəmzi olaraq da olsa paralelləşdirdim öz fikrimdə. 1949-cu ildə nə baş vermişdi? 1949-cu ildə Stalin rejimindən repressiyalardan qaçan 153 nəfər Azərbaycanlı ziyalısı Naxçıvan tərəfdən Arazı keçərək Türkiyəyə keçib sığınacaq istəmişdilər. Bir müddət Türkiyədə qalandan sonra Stalin rejiminin tələbinlə o vaxtki Cümhuriyyətçi Hərəkət Partiyası rəhbərliyi mənşəcə erməni olan prezident İsmət İnönü'nün əmrinlə bu 153 nəfər Azərbaycanlı ziyalı göz görə görə geri Stalin rejiminə təhvil verilmişdi. Yəni ölümə göndərilmişdi. Bu hadisə avqust ayında olmuşdu. Bəzi mənbələr 49 yazır, bəzi mənbələr 45 yazır. Niyə burada dəqiqlik yoxdur bilmirəm. Amma bunun əhəmiyyəti yoxdur. Və Buraltan körpüsü deyilən körpünün bu tərəfindən 150 nəfər ziyalımızı konvoyla körpünün məcburən o üzünə keçməyə məcbur etmişdilər. Və o üzünə keçəndən sonra körpünün bu 153 nəfər Azərbaycanlı ziyalı yerindəcə NKVD tərəfindən güllələnmişdi. Uzun müddət bu hadisə Türkiyə ictimaiyyətindən gizlənildi. Amma çox nə qədər gizlətmək istəsən də dünya dəyişdi və üzə çıxdı. Bir cinayət baş vermişdi. Həm insanlığa qarşı cinayət, həm də qardaşın qardaşa qarşı etdiyi bir cinayət vardı ortada. Yəni, Azərbaycanda olan bizim o şairlərimiz, yazıçılarımız, ziyalılarımız Stalin rejiminin əlindən qaçaraq qardaş Türkiyəyə sığınarkən qardaş dediyimiz Türkiyə hökuməti erməni mənşəli İsmət İnönü hökuməti onları geri qaytararaq ölümə məhkum etmişdi. Hökumət bu hadisəni gizlətsə də
bu hadise ağır bir yaraç mı? Ağır bir leke kimi? Qara bir leke kimi? Türkiye türklerinin vicdanını, qəlbini illər boyunca incitməyə davam etdi. Və hətta xalq arasında bir bayatı da yarandı. Bu bayatının sözləri necə idi, bilirsinizmi? Buraltan bir körpü aşar keçər arazı, yusan araz suyuyla çıxmaz üzüm qarası. Düşmən bəklər qarşıda önünə qatdı məni. Can alınan çarşıda qardaşım satdı məni. Dönüb səsləndim geri mərhəmətsiz birinə. Məni siz vursaydınız bu gavurun yerinə. Belə bir bayatı xalq içində yayılmışdı. Bu hadisə ilə əlaqədar olar. İndi dönüb səsləndim geri mərhəmətsiz birinə deyərkən, əlbət ki, o konvoyla bu zavallı ziyalılarımızı körpün o yüzünə keçirən bir komandan, bir komandir nəzərdə tutulur. Amma o komandir də bu zülmə dözmədi. Bəzi mənbələr deyir ki, dəli oldu, dəlixanada öldü. Bəzi mənbələr deyir ki, özünü elə oradaca Sərhədçi məntəqəsində isə güllələdi. İndi bu tarixin bugünkü Türkiyə dövləti üzərində bir ləkədir. Qoyub getdiyi bir ləkədir. Və bu ləkəni mənim biraz əvvəl dilə gətirdiyim bu bayatını Türkiyə prezidenti Recep Tayyip Erdoğan dəfələrcə böyük kürsülərdən mənim kimi göz yaşlarından dilə gətirib. Və bu hadisəni Türk xalqı üçün silinməz tarixi bir ləkə adlandırır. İndi bizim o ziyalılarımızla bugünkü mübariz mənsim arasında fərq nədir? Mən elə bir fərq görmürəm. Mübariz, hesab edirəm ki, mübariz mənsimov da bizim o ziyalılarımızın hər birisi qədər dəyərlidir. Ancaq və ancaq. Məni bugünkü bu canlı efirə çıxmağa vadar edən bu üz qarası hadisəni sosial şəbəkələrdə hətta mənim çox hörmət etdiyim dostlarım, Facebook dostlarım, tanıdığım, tanımadığım bugünkü Türkiyə dövlətinə, bugünkü Türkiyə prezidentinə qarşı bir ittiham kimi irəli sürərək, hətta bəziləri daha da irəli gedərək, baxın, gördünüzmü, Türkiyə Azərbaycanın necə də düşmənidir, bunun dostluğu yalandan üzdədir, Türkiyə Azərbaycanı istədiyi vaxt satır, istədiyi vaxt alır. Yəni, bu hadisəni bir şəxsin həbs olunması hadisəsini istifadə edərək bir
Türk düşmanlığı zemininden çölpülemeye çalışan yüzlerine, binlerce vatandaşımız vardır. Hesap edirəm ki, bu qətiyyən yol verilməzdir. Bugünkü Türkiyə Erməni mənşəli İsmət İnönü'nün Türkiyəsi deyildir. Cümhuriyyətçi Hərəkət Partiyasının Türkiyəsi deyildir. Hərçənd ki, Cümhuriyyətçi Hərəkət Partiyasının hələ də mövqeyi Türkiyədə çox güclüdür. Bunlar prokurorluqlarda da var, bunlar məhkəmədə də var, bunlar hər yerdə vardırlar. Gəlin, 1918-ci ildə düşmənlərin çəkməsi altında əzlərkən öz torpağımızda, öz Bakımızda, öz Şamaxımızda, öz Lənkəranımızda evlərimiz yandırılarkən, qanımız su yerinə axarkən gəlib bizi xilas edən qəhrəman Türk ordusunu da və şəhid olmuş, bugünkü gün Azərbaycan Bakı torpaqlarında yatan o qəhrəman Türk əskərlərini də, o şəhidləri də unutmayaq, onların xatirəsinə hörmətsizlik etməyək. Mən bunu sizin hamınızdan xahiş edirəm. Mübariz Mənsimovun həbsi gözlənilən idi. Çünki bilirsiniz, bir iş adamı xalq arasında nə qədər çox populyarlaşdıqca, nə qədər çox sevildikcə, bir o qədər başının belası artır. Mübariz Mənsimov da bunlardan birisiydi. Gələk indi bunun analiz edək, mənim öz fikirlərimi deyim bu dəfə. Həbs olmasının səbəblərini. Həbs olmasına səbəb olaraq Mübariz Mənsimovun Fətullahçı Fətullah Gülən FETÖ terror təşkilatının üzv olmasıdır. Mübariz Mənsimovun FETÖ ilə bir əlaqəsi var mıdır, yoxdur mu? Olub mu, olmub? Əlbət ki, olub. Yəni, bunu məncə danmaq olmaz. Ən azından Mübariz Mənsimov öz xeyrxahlıq pəncərəsindən baxaraq vaxtında 10 il, 15 il bundan əvvəl bu FETÖ məktəblərindəki tələbələrə yardım edib. Əlbət ki, bunlarla da kontaktları olubdur. Amma kimin olmayıb ki? Türkiyədə bugün iqtidarda olan kimin o FETÖ-çularla vaxtı ilə əlaqəsi olmayıb? Hamısının olub. Çünki heç kəs bilmirdi ki, bunların məqsədi nədir, bunlar Amerikadan əlaqədər, Seroyuna əlaqədərdilər, bunlar nəyə xidmət edirlər. Hər kəs inanmışdı. O inananlardan birisi də Mübariz Mənsimov ola bilir və vardır. Və 15-ci il hadisələrindən sonra, dövlət çevrilişi cəhdindən sonra bir çoxları kimi Mənsimov da onlarla əlaqəni kəsdi. Ancaq Mənsimovun xalq arasında populyarlaşmasının gözü götürməyən, bunu qıskanan, bundan qorxan bir çox çevrələr əlbət ki, onun tərcüməyi halındakı Fətullah Gülənlə yaxınlıq əlaqələri, kasetlərini, faktlarını saxlayıb qoydular seyfə. Ki, lazım olan vaxt ona qarşı istifadə eləsinlər. Və indi də edirlər. Bunlar kim ola bilir? Mən yalnız sosial şəbəkədə dolaşan fərziyələri dilə gətirə bilərəm. Fərziyələrin birisi deyir ki, bir fərziyə deyir ki, güya Azərbaycanda Sokarın prezidentinin sifarişidir. Digər fərziyə deyir ki, xalq arasında çox populyarlaşdı, Azərbaycana prezident gələ bilərdi, digər dairələrin sifarişi ola bilər. Başqa bir fərziyə deyir ki, sosial şəbəkədə bir də təkrar edirəm, dolaşan fərziyələri mən dilə gətirirəm. Çünki məni bu çıxışa vadar eləyən bu sosial şəbəkədir. Türkiyədə böyük gəmiçilik şirkətlərinin
rakabetidir. Mübariz Bey'in çok güçlenmiş şirketini batırıp bu pazarı özlerinin tutmasına cehdidir. Başka biriler değillerse neçə iller Mübariz Mensimov Erdoğan, Prezident Erdoğan'ın oğlundan ortak olup orada nasıl bir şeyler var. Diğer bir ihtimal ferziye var ki Mübariz Mensimov Lukoylu Avrupa Mahkemesi'nde uddu 2 milyar Lukoyla karşı tezminat talep edir. 2 milyar dolar büyük buldu. Vesaire vesaire. Ben bilmirəm. Bilme imkanım da yoktur. Bu ferziyelerin hansı daha doğru olabilir? Hansının yeri var, hansının yoktur? Ama nezer olarak her birisinin yeri vardır. İndi gelir ilk diğer meseleye. Azerbaycanlı ziyalıların Stalin'e geri tehbir verip güllenmesi hadisesini göz yaşlarıyla dile getiren, bunu devlet için, halk için tarihi bir leçə, yuyulmaz bir leçə adlandıran Recep Tayyip Erdoğan kimisi sifarişiyle Mübariz Mensimov'u həbs etdirebilir mi? İşin mənəvi cəhətinə baktığımızda etdirebilmez. İşin hüquqi tərəfinə baktığımızda çünkü edərsə Türkiye xalqı üçün, Türk tarixi üçün yeni bir özü gözyaşlarına ağlayıb bizə danışdığı bir faciəni, bir cinayetin birisində özü törətmiş olar. Recep Tayyip Erdoğan buna heç vaxt getməz. Çünkü o bilir ki 50 sonra birileri çıxıb bu bayatını Mübariz Mensimova oxuyacaq və Erdoğan özünü lənətləyəcək. Necə ki indi İsmət İnönü lənətlilər. Erdoğan buna heç vaxt getməz. Birden Erdoğan'ı şeytan anlatsa gedər mi? İnsan da her şey olabilir. Gedər insandır. Ama gedə bilər mi? Gedə bilməz. Çünkü bugün de işin hüquqi tarafını deyirəm. Çünkü bugünkü Türkiye hüquq sistemi, prokuratura sistemi, savcılık sistemi deyirlər. Ədliyyat sistemi elə işləyir ki, ora kənardan kimsənin müdaxilə etməsi mümkün deyil. Bəzi təsirlər olmuş olabilir mi? İçəridə də milyardlarla dollar mal varlığı olan büyük şirketler var. İhtimal vermek olabilir. Prokuraturada oturanlar da insanlardır. Belki. Bütün bunlara bakmayarak Türkiye hüquq sistemi o kadar sağlamdır ki eğer burada 17-25 Aralık dekabr dövlət çevrilişi cəhdindən yazırsınız vəl o vaxtdan başlayır bu hadiseler. Xırdalamayacağım, çox vaxt gedəcək. Bir çoxları 17-25 Aralıq dərbəsi nə olduğunu bilmirlər ona görə. Əgər Mübariz Mənsimovun FETÖ təşkilatından əlaqəsi avqustun 15-i idi mi, 16-i idi mi? Səhv edə bilərəm. Avqust dövlət çevrilişi cəhdindən sonra FETÖ ilə, yəni FETÖ'nun bir xəyanət örgütü olduğunu hər kəs anlayandan sonra Mübariz Mənsimovun onlarla əlaqələri kəsilibsə də inşallah belə olsun, belə olacaq, ümid edirəm. Mübariz Mənsimovun üzərində heç bir təhlükə yoxdur. Eybi yox, bir ay, iki ay oturar, sonra məhkəmə ədalətli qərarını verər və azadlığa çıxacaq. Amma yox, Mübariz Mənsimov da yani şeytan alladıbsa, ama hiç inanmağım gelmir. Bu FETÖ təşkilatından əlaqələri ciddi bir şekilde devam edibsə de onda Türkler demişken yapacak bir şey yok. Yine Allah kömək olsun. Ama belə və elə Recep Tayyip Erdoğan'ın veya Türkiye hükümetinin təsir edəcək əmir verəcək, göstəriş verəcək Türkiyədə bugünkü gün bir ədliyyə hüquq sistemi yoxdur.
İsteseler de bunu edebilmezler. Ne gazeteden siparişle tutturabilmezler, ne kaş edip çıkarttırabilmezler. Bu işin sonu adaletle kurtaracak. Sizin ağlınız gitmesin ne Azerbaycan'a, ne Rusya'ya, ne diğer devletlere. Ben Türkiye'nin içinden çok yakışı bilen bir adam kimi buradan beyan edirim. Bunlar mümkün olan şey diyor. Müfekkete olabilir. Müfekkete olarak korkutmak için içeri salmış olabilirler. Bazıları kayışınla. Ama tutulmayacak. Günahı yoktursa tutulmayacak. Bu %100 garantidir. Bundan hiç ses narahat olmasın. Ve bu narahatçılık çerçevesinde emosyonlara kapılarak Mübariz Mensimov'un hepsiyle alakalı olarak bir Türk düşmançılığı, Türkiye düşmançılığı bu havasına girmeyek, biraz müdrik olaq, biraz siyasi anlayışlı olaq, biraz düşünme kabiliyetimizi de işe salaq. Hamınızı mənim düzgün başa düşdüyünüzde inanıram, ümid edirəm ve bu kampanyanı dayandırmanızı xahiş edirəm. Sağ olun. Gecenin seyri kalsın.